Adamların xüsusiyyəti təriflənməkdir, istəyir hey tərifləsinlər bunu. Özü də bu təriflənmək mövzusunda xəsisdir, istəyir yalnız bunu tərifləsinlər, başqasını yox. Başqasını tərifləyəndə bir sonra rahat olur. Hani hey istəyir bunu tərifləsinlər. Çünki özünü çox üstün bilir, elə bir çox böyük bir şəxsiyyətdir. Bu olmasa aləm dağılır. Ona görə deyir, təriflənməliyəm, tərifə layiqdir. Özünü üstün görməyə başlayır. Bak, bu baxış, mən kimdənsə üstünəm, bu baxış şeytan baxışıdır. Şeytan belə deyir, ənə xeyrun minhu, mən Adəmdən üstün. İlahi məntiq amma budur, Hucurat surəsində Allah buyurur, əsə ən yəkunu xeyrən minhu. Şu qarşındakindən belə bax ki, ola bilər bu məndən üstündür, Quran məntiqdir. Allah deyir, məsxər eləmə. Ələ salma insanlara, cavabı belə verir. Ola bilsin ki, ələ saldığın insan səndən qat-qat üstündür, sən xəbərin yox. Ona görə bir insan qüsurlu, hətta bir insan görsə, onu ələ salmaz, lağ eləməz. Hələ bilmək olmaz nə var, nə yoxdur.